Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Telegramın erməni mənbələrinin iddiasına görə Azərbaycan ordusu artıq Xocalı rayonunun Daşbaşı kəndindəki mövqelərində möhkəmlənmə işlərini başa vurmaq üzrədir. Artıq yeni hədəfləri irəliləmək üçün hazırlıqlar aparırlar, yaxın günlərdə bizləri nələr gözləyir şahid olacaq. Azərbaycan ilkin mərhələdə iki ölkə ilə quru sərhədini açmalıdır. Bunlar Gürcüstan və Rusiyadır. Bu sözləri Bakıfsə açıqlamasında deputat Fazil Mustafa bildirib. O əlavə edib ki, növbəti mərhələdə İranlı quru sərhəddə açılmalıdır. Bu ölkədə vətəndaşların xeyli hissəsi gedir və iqtisadi əlaqələr qurulur. Lakin ilkin mərhələdə Rusiya ilə bu problem həll edilməlidir. Rusiyadan gələn azərbaycanlılar sərhəddə qalıblar. Onlara qarşı bu rəftar yol verilməzdir. Bu şəxslər sərhəddən öz ölkələrinə buraxılmalıdır. Çünki bu qədər insanın Dərbənddə xəstəliyə yoluxma riski böyükdür. Ardınca Gürcüstanla sərhəd açıla bilər ki, orada çox sayda insanlar öz doğma ocaqlarına gedə bilmirlər. Ancaq təyyarə ilə Tiflisə getmək mümkündür və bu da sıxıntı yaradır.